Xəzər dənizində suyun aşağı emməsi prosesi intensivləşib. Ötən illərdə mənfi 29 metr olan dəniz suyunun səviyyəsi indi mənfi 28-ə düşüb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin şöbə müdiri Rasim Səttarov bunun səbəbini müxtəlif amillərlə izah etdi. İndiki məqamda onun səviyyəsinin azalması su rejimi ilə bağlıdır. Yəni onun həvzəsindəki suyun həcminin azalması, o cümlədən əsas su mənbəyi Volqa çayıdır. Xəzər dənizinin suyu deyək ki, qidalandıran. Orada suyun azalmasıdır. Eyni zamanda digər Xəzərə tökülən çaylardakı suluğun azalması ilə bağlıdır. Eyni zamanda isti hava şəraiti ilə bağlı buxarlanmanın artması ilə bağlıdır və s. Rasim Səttarov bildirdi ki, ümumiyyətlə suyun səviyyəsinin aşağı enməsinə bir neçə amil də səbəb ola bilər. Yəni bunun iqlimlə də əlaqədar olması qaçılmazdır. Əvvəlki dövrlərə diqqət yetirsək, il ərzində bir neçə dəfə Xəzərdə suyun səviyyəsinin azalıb çoxaldığı müşahidə olunub. Yəni 95-dən bu tərəfə deyə olaraq ki, dayanıqlı, davamlı olaraq azalma qeyd olunur. Arada bir neçə ili çıxmaq şərti ilə hansı ki 15-17-ci illər təxminən səviyyə dəyişmədən qalmışdı. Sözsüz həm ətraf mühitə, həm insan fəaliyyətinə təsirsiz ötüşmür. O cümlədən Xəzər dənizindəki təsərrüfat fəaliyyəti, o cümlədən deyək neft-qaz əməliyyatlarına, liman fəaliyyətlərinə, dənizdəki su nəqliyyatının işinə müəyyən onlarda korrektə etmək məcburiyyətində qalılır. Mütəxəssislərin qənaətinə görə il ərzində Xəzərdə suyun səviyyəsi 4-7 dəfəyə qədər azala bilir. Ən aşağı səviyyə isə 1977-ci ildə qeydə alınıb ki, bu da mənfi 27 metr olub.